Plastik paketdən hazırlanmış və üzərində Messi yazılmış köynək geyindiyinə görə məşhurlaşan gənc Əfqanistanlı oğlan ailəsi ilə bərabər ölkə paytaxtına köçmək məcburiyyətində qalıb. Anasının sözlərinə görə, ailə bu qərarı Talibanın və kriminal qrupların uşağı öldürmək və oğurlamaq hədələrindən sonra verib. İnterneti qısa zamanda populyarlaşan Argentina futbol oğlusu Messi'nin 7 yaşlı pərəstişkarı Murtzanın anası Şafiqa Ahmedi oğlun hədələrə görə məktəbə gedə bilmədiyini və hal-hazırda Kabildə soyuq və nəmli otaqda yaşadıqlarını deyir. Murtaza dünyada məşhurlaşandan sonra biz rahat şəkildə çölə çıxa bilmirik. Mənim uşaqlarım məktəbə gedə bilmir. Axşamlar şübhəli şəxslər evimizin ətrafında dolaşır. Taliban bizim kəndə hücum etdiyi üçün oradan qaçmalı olduq. Təxminən 2 il öncə Murtuzanın plastik paketdən hazırlanmış və üzərində Messi yazılmış futbol forması ilə şəkli internetə qısa müddət ərzində ən çox paylaşılan fotolardan biri oldu. Nəticədə, həmin ilin dekabr ayında Murtuza sevimli futbolçusu ilə görüşdü. Kriminal qruplar Murtuzanın populyarlıq nəticəsində gəlir əldə etdiyini güman edərək, pul verilmədiyi halda uşağı oğurlayacaqları ilə hədələyirlər. Talibanın lokal qrupları bir neçə məktəb avtobusunu dayandıraraq kimisə Murtuzanı tanıyıb-tanımadığını soruşub. 3 həftə öncə ailənin Əfqanistan paytaxtına köçməsi çox ağır olub. Murtuza 5 övladın ən gəncidir və ailəsi Kabilin şimal qərbində yerləşən Əfşar ərazisində bir otaq üçün ayda təxminən $90 ödəyir. Bura təhlükəsiz deyil. Mən çölə çıxmağa qorxuram. Mən məktəbə getmək, Messi kimi futbolçu olmaq istəyirəm. Kriminal qruplar 17 ildir ki, müharibə şəraitində olan Əfqanistanda çox rahat fəaliyyət göstərə bilir. Ölkənin 38 milyonluq əhalisinin böyük hissəsi kasıbdır. Korrupsiyaya görə çox sadə yerli polis kriminal qruplara əlbirdir.